Respublikamızın hər yerində olduğu kimi Bərdə rayonunda da əhalinin siyahıya alınması yüksək səviyyədə keçirilir. Siyahıya alınmaya məcburi köçkün olan ailələr də cəlb olunub. Bərdə rayon statistika idarəsinin rəisi Əlövsəd Məmmədovun verdiyi məlumata görə, əhalinin siyahıya alınması 2019-cu ildə Azərbaycan Respublikasında əhalinin siyahıya alınmasının keçirilməsi ilə bağlı tədbirlər planı haqqında Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2016-cı il 16 dekabr tarixli qərarına əsasən aparılır. Əlövsət Məmmədov, Bərdə rayon statistika idarəsinin rəisi. Əlövsət Məmmədov, artıq əhalinin siyahıya alınmasına başlanmışdır. Bununla bağlı ətraflı məlumat verəcəksiniz. Əhalinin siyahıya alınması ölkə prezidentimiz İlham Əliyev cənablarının 2016-cı il 7 sentyabr tarixli fərmanına əsasən keçirilir. Bərdə rayonu üzrə 191 min əhalinin siyahıya alınması nəzərdə tutulmuşdur. Bundan 156 min nəfəri daimi əhalimiz, 34 min nəfər məcburi köçkünlərimiz siyahıya alınacaqdır. Müəllim, niyətlə bundan bağlı hansı işlər görülür? Yəqin ki, işçi qrupu zat yaradılır da. Əhalinin siyahıya alınması ilə əlaqədar normativa uyğun olaraq sayıcı məntəqələsi yaradılmışdır. Sentyabrın axırına qədər onlarla çox ciddi təlimlər keçirilmişdir. Artıq bu gündən, oktyabrın 1-dən 10-una qədər siyahıya alma davam edəcəkdir. Siyahıya alma vərəqi üzrə 6 sual, sorğu vərəqəsi üzrə 46 sual yazılacaqdır. Siyahıya almanın keçirilməsi üçün Dövlət Statistika Komitəsi tərəfindən lazım olan bütün avadanlıqlar, sənədlər, materiallar vaxtında verilmiş. Bərdə rayon icra hakimiyyəti tərəfindən bütün texniki dəstək göstərilmişdir. Bir neçə gün əvvəldən hazırlıq işləri qrafikə ciddi əməl edilməklə həyata keçirilib. Şəhər, qəsəbə və kənd ərazi dairələri üzrə sxematik xəritələr işlənib, ərazilər, küçə adları təkrar dəqiqləşdirilib. Normativə uyğun olaraq siyahıya alınma ilə bağlı təlimatçı və sayıcı məntəqələri yaradılıb. Siyahıya alınma, təlimatçı və sayıcı məntəqələri üzrə işə cəlb edilmiş işçilərin sentyabrın 27-sinədək təlimatlandırılması tərtib edilmiş proqram üzrə davam etdirilib. Və gəlir mənbələriniz nədir? Mən pensiya alıram, bir də şükür alıram. Üçüncü qrup əlilliyə görə həm də dövlət qulluğudur, turizm. Evdardır. İşləyir, belə evdardır. Oğlunuz inşallah gələcəkdə işləyə. Oğlunuz ağır təhsildir. İnşallah. Elə yolu gələdə. Yəni, həmşəxə yox. Əvvələ istədiyiniz olsun ki, dövlət tərəfindən evinə təmin olunmuşuq. Dövlət tərəfindən evinə təmin olunmuşuq, bəli. Onu görəm ki, 01-1968. Maşallah, 01-1968. 1993-cü ildə. 2 il edir. 31 il. 7, 10. Təhsiliniz nədir? Ali. Təhsiliniz Ali. Gəlir məndə. Ötən siyahıya alınmadan sonrakı dövrdə Bərdə rayonunun əhalisi 14703 nəfər və ya 10.5% artaraq bu il yanvarın 1-nə 156.4000 nəfərə çatıb. Siyahıya alınmaya Ermənistanın işğalı nəticəsində doğma yurdundan didərgin düşərək rayon ərazisində məskunlaşmış məcburi köçkün soydaşlarımız da cəlb edilib. Şamxal Adıgözəlov, Ümid TV, Bərdə. Burada əmiyə var. Yox, şey deyirəm, qasız təhsilatı məcburlaşmışdır. O da, cəmaatın hamısı məşğuldur işinə. İşinə məşğuldur. Amma çoxu...